bazar iqtisadiyyatı və rəqabət mühiti və istihlakçının hüquq və vəzifələri mövzularında təşkil olunan təlimdə İqtisadiyyat Nazirliyi yanında anti-insar və istihlak bazarlarına nəzarət dövlət xidmətinin nümayəndələri və təlimçilər qatılıb. Təlimin keçirilməsində məqsəd bazar iqtisadiyyatının prinsipləri, tənzimlənməsi metodları, anti-insar tənzimlənməsi və siyasəti, istihlakçıların hüquq və vəzifələri barədə jurnalistlərin bilik və təcrübələrini artırmaq, onların bu sahədə ixtisaslaşmasına dəstək göstərməkdir. Tədbirdə mövzularla bağlı müzakirələr aparılıb, jurnalistlərin sualları cavablandırılıb. Təlimdə iştirak edən xidmətin rəisi Məmməd Abbasbəyli və Medianın İnkişafı Agentliyinin icraçı direktoru Əhməd İsmailov media işçilərinə uğurlar arzu ediblər. Təlimlər oldu və davam edəcəkdir. Çünki dövlət qurumlarının apardığı islahat yönümlü fəaliyyət, daha dəqiq olsaq, yəni konkret olsaq, anti-insar və istehlak bazarlara nəzarət dövlət xidməti tərəfindən aparılan fəaliyyətin işıqlandırılması, ümumiyyətlə bizim media qurumlarının nümayəndələrinə bizim yanaşmamızı, ölkəmiz üçün iqtisadiyyatımızın inkişafı istiqamətində aparılan islahatların izahı çox vacibdir. Bilirsiniz ki, Cənab Prezident tərəfindən islahatlara start veriləndən sonra müvafiq fərmanla biz mediada peşəkarın artırılması ilə üzrə layihələrə başlamışıq və bu layihələr müxtəlif dövlət orqanları və qurumları ilə sahəvi jurnalistikanın inkişafı üçün həyata keçirilən təlimlər çərçivəsindədir. Və bu günlərim bu təlimdə sevindirici haldır ki, məhz sizlə başladıq. Təlimin sonunda iştirakçılara sertifikatlar təqdim olunub.